Salam, hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilər. Açıq söz proqramının növbəti buraxılışında xoş gördük sizləri. Təbii ki, açıq söz proqramında qeyd etdiyimiz kimi, əvvəlki verilişlərdə də qeyd etdiyimiz kimi, ölkənin ən mühüm ictimai, siyasi olayları, eyni zamanda ölkənin iqtisadi durumu, bu kimi məsələlərlə bağlı sizinlə görüşlərimiz olub. Bugün isə bilavasitə soydaşlarımızla bağlı danışmaq istəyirik. Özəlliklə borsalı yaşayan soydaşlarımızın durumu və borsalı yaşayan soydaşlarımızın Azərbaycan Respublikasındakı təmsilçisi olan borsalı ictimai cəmiyyətinin fəaliyyəti, eyni zamanda borsalı ictimai cəmiyyəti ilə bağlı olan son aylar mediada ara sıra rastlaşdığımız məqamlar, bütün bu məsələlərə aydınlıq gətirməkdən ötürü borsalı ictimai cəmiyyətinin sədri Zəlimxan Məmmədini bugünkü verilişimizə dəvət etmişdir. Zəlimxan bəy, xoş gəldiniz. Xoş gördük. Zəlimxan bəy, borsalı ictimai cəmiyyətinin fəaliyyəti hal-hazırda hansı səviyyədədir? Bu barədə öncə başlayaq, ondan sonra detallara. Təbii ki, bizim proqrama uyğun olaraq fəaliyyətimiz davam edir. Bir avqust ayı kifayət qədər gərgin temperatur baxımından, hava baxımından insanların istirahətdə idilər. Biz artıq fəaliyyətə başlamışıq. Daha çox da insanlarımız ənənəvi və hər kəsin qürur yeri olan artıq dünya borçalarını bir araya yığmaq, ümumiyyətlə, regionda ayrı-ayrı bölgələrin yaxınlaşması, qardaşlaşmasına vəsilə olan mədəniyyətləri, millətləri bir araya yığmaq gücündə olan Cənubi Qafqaz üçün çox önəmli Elat bayramının tarixindən sonraki dönəmi müzakirə eləmişik və o bayram niyə baş tutmadı, nələr baş verdi, budur. Və o cümlədən borçalı cəmiyyəti ətrafında baş verən məsələlər zaman-zaman diqqət mərkəzindədir. Və təbii ki, indiki zamanda da biz artıq ilin sonuna qədər fəaliyyət istiqamətlərini müəyyən eləmişik. Rəsmi strukturlar yerindədir, fəaliyyətimizi davam etdiririk. Baxmayaraq ki, fərqli düşüncələr də var, fərqli yanaşmalar da var. Amma biz bu ayın sonuna qədər iki mühüm tədbir nəzərdə tutmuşuq və sonraki ilin sonu da ən zirvəmiz təbii ki Gürcüstan Türklərinin həmrəylik gecəsi tədbirinə qədər olan dövrdə elm nəzəri konferanslar soydaşlarımızın probleminin çeşidlənərək yenidən müvafiq qurumlara təqdimatı, sərhəddə baş verən proseslər, Gürcüstandakı parlament seçkiləri, seçkilərdə soydaşlarımızın iştirakı, ümumiyyətlə seçki prosesinin Azərbaycan-Gürcüstan münasibətlərinin təsiri və dövlətlər arası münasibətlərdə dövlət başçılarının görüşü, Gürcüstanın baş naziri Azərbaycana gəldi, iki tərəfli görüşlər oldu, pozitiv bəyanatlar verildi. Bunların hamısını diqqətini izləyirik və təbii ki, soydaşlarımızın problemini həm Azərbaycan, həm Gürcüstanın rəsmi qurumlarına, ictimaiyyətə çatdırmaq və bunu sistemli şəkildə aparmaq da borçalı cəmiyyətinin fəaliyyət istəyir. Yəni, fəaliyyət davam edir, yəni əvvəlki gücü ilə, əvvəlki sürəti ilə. Təbii ki, mən bugün bu proqramda sırf jurnalist mövqeyimi bildirəcəm sizinlə bağlı olaraq. Çünki hər halda həm borçalı ictimai cəmiyyətinin üzvü kimi mövqe bildirməyəcəm. Sırf obyektiv çalışacağım ki, sırf jurnalist yanaşmamı sərgiləyim. Ona görə, gəlin elə Elatdan başlayaq, yəni kronolojik olaraq. Elata qədər də baş verənlər bütün mediada və eyni zamanda el arasında da müzakirə obyekti idi. Qısaca olaraq, bir neçə dəqiqə ərzində Elata qədər baş verənlər borsalı ictimai cəmiyyəti ətrafında və Elat günü baş verənlər və Elat günündən sonraki dönəmə siz hal-hazırda işarə elədiniz. Elə bundan başlayaq. Elata qədər nə baş verdi, Elat günü nələr baş verdi? Bu barədə yəqin ki, bizim izləyicilərimiz üçün maraqlı olar fikirləriniz. Biz təbii ki, Elat fərqli bir düşüncə, yeni bir düşüncədir. Quru siyasi texnologiyalardan uzaq, yorucu olmayan, insanların mənəvi rahatlıq tapdığı bir məkandır. Və bir zamanlar onu xəyal eləyəndə, hətta insanlarımız, yaxın çevrəmiz tərəddüd içində idisə, artıq bu ənənə halını alıb və soydaşlarımızın bir icmalaşma mərkəzinə çevrilib. Borçalını zaman-zaman tərk eləyən, uzaq sulduzdan və Kərkükə qədər Türkiyənin ayrı-ayrı bölgələrində Karsı, Ərdahanı, Sivası, Bursası, İstanbulu, digər yerlərə qədər səplənmiş borçalıların Azərbaycanda olan
soydaşlarımızın Azərbaycanın ayrı-ayrı bölgəsində olan tanımış ziyalıların bir təməkkülləşmə mərkəzinə çevrildi. Və təbii ki, bu barış və sülh platformudur, birlik-bərabərlik platformudur, dövlətlərimiz arasında qardaşlığa ictimai dəstək platformudur. Bayraqlarımızın Azərbaycan, Gürcüstan, Türkiyə bayraqlarının bircə dalğalanması Cənubi Qafqazın təhlükəsizliyi üçün çox önəmlidir düşüncəsindək, ona ictimai dəstəkdir. Siyasətə qarışmadan, amma toplumun siyasətin daha rahat getməsi, siyasətçilərin bir-biriyle daha rahat dil tapması üçün toplumun gücündən səmərəli istifadə etmək modelidir. Fikir verərdisə, artıq orada hər kəs elat bitən günündən növbəti elə də hazırlıq havası çalınırdı. Yeni ideyalar, yeni baxışlar ortaya gəlir və bunu Gürcüstanda Gürcü elitası zaman-zaman xoş görülü bir münasibət sərgiləyirlər. Hətta biz düşünürük ki, bir elat bayramı Gürcüstanı kifayət qədər təhdid edən etnik separatçılıqdan qurtulma yollarından biridir. Yəni, mədəniyyətlər, millətlər bir araya gəlib, vahid Gürcüstan idealları üzərində birləşməsi nəyibs olsun ki. Yəni, bu həm də təbii ki, borçalı insanının, borçalı türklərinin mədəniyyətinin nümayişidir, tarixi ənənələrinin nümayişidir və tarixi yaddaşının həm də bərpasıdır. Və təbii ki, bax, bundan kim əndişələnə bilər? Düşünürsən, dostlar sevinər və zaman da sübut elədi ki, bu Elat bayramı 2009-cu ildən bu yana artan xətt üzrə getdi, təsir dairəsi genişləndi. Türkiyənin və ümumiyyətlə, hətta Orta Asiya mediasında, Azərbaycan mediasında gündəmə gələn və pozitiv, daha çox pozitiv media diqqətində olan bir hadisələrdən biri oldu. Mən məsələn, Güney Qafqazda unikal tək hadisələrdən biridir ki, ayrı-ayrı mədəniyyətlər, ayrı-ayrı regionlar xüsusi göstərişlər və xüsusi təyinatlar olmadan bir araya yığıla bilir. Toplumsal bir mədəniyyət nümayişidir. Bundan dostlarımız sevindi, ellərimiz sevindi, dünya səpələnən borçlu sulduzlar sevindi. Qarapavuq adı ilə deyək ki, bizim Anadolu'da məskunlaşan insanlarımız sevindi. Azərbaycan sevindi, mən onu cəsarətini deyə bilərim. Azərbaycan mediası sevindi, Azərbaycan siyasi spektri təmərküzləşdi, vahid mövqe sərgilərdə zaman-zaman ayrı-ayrı məsələlərdir. Gürcüstanda sevinən cinahlar çox oldu, kifayət qədər çox oldu. Amma sevinməyən kimlər olardı? Sual verirsən, siz nə baş verir? Sevinməyən həmən bölgədə, yəni Gürcüstanda təhdid mənbəyi olan ermənilər, ermənilərin məkirli siyasətində Türksüz Gürcüstan bir platform var ki, Gürcüstanı gələcəkdə Böyük Ermənistanın tərkibinə qatsınlar. Bunlar narahatdırlar. O cümlədən PKK təmayüllü, bölücü hörgütlərlə məşğul olan kürdlər maraqlı deyirlər. Və bizim Karsı ən azı dünya qarapapaqlarının deyirik, dünya türklərinin bir mədəniyyət mərkəzi olması, borçalının eyni zamanda bir ata yurdu olaraq avtoritet qazanmasında bunlar da maraqlı deyirlər. Ona görə ki, Kars ermənilər və kürdlərin hər zaman hədəfində türksüzləşdirmə siyasətinin hədəfindədirlər və borçalı cəmiyyəti fərqli bir düşüncə. Karsda gedən siyasi proseslər də bunu göstərir. O göstərir. Və eyni zamanda bizim biz Gürcüstana hər zaman dost əli uzatdıq və dövlət dedik, qürur duyduq, bayrağını başımızın üzərində gəzdirdik və Gürcüstan sevinməli idi, Gürcüstan bir tövrədə. Amma Gürcüstanda bizə hər zaman biraz yuxarıdan aşağı, dağınıq formada idarə olunan, sözü olmayan, hədəfi olmayan bir toplum kimi baxma kimi mənfi bir tendensiya ənənə mövcuddur. Ta bizim müstəqillik bərpasından əvvəl də bu meyil var idi. Amma müstəqilliyin bərpasından sonra biraz da ultraradikal düşüncə. Yəni, Zəlimxan bəy, sözlə qüvvət olaraq, yəni deyirsiniz ki, Elat günü və Elat mədəniyyəti günü və insanları üç ölkə bayrağının dalğalandığı dünyanın ayrı-ayrı nöqtələrindən, özəlliklə Türkiyədən, Güney Azərbaycandan, Azərbaycandan və eyni zamanda Avropanın ayrı-ayrı ölkələrindən və Rusiya və keçmiş sovetlər, post-sovet məkanından gələn insanların ora yığışması ilə Elat bayramında və borçalı insanı, borçalı yaşayan soydaşlarımıza bir özgüvənlik hissi yarandı. Və o bayaq qeyd etdiyiniz kimi, yuxarıdan aşağı baxma kompleksindən çıxma. Yəni siz, mən belə başa düşdüm ki, Elatın qarşısında dayananlar bu kompleksdən çıxmanı
sindirə bilmirlər. Təbii ki, niyə görə? Fərqli, yəni erməni istəmir, kürtləri dediyi istəmir, şovinist gürcü düşüncəsi istəmir, dövlət qarşısında məsuliyyət hissini itirərək istəmir. Ona görə ki, o bölgədə Türklərin varlığı Gürcistanın qüdrəti deməkdir. Zənim xanım, burada bu Gürcistanın siyasi spektrinə baxanda siz əvvəllər 2009-cu ildən müəyyən problemlər olub təbii ki, ara sıra mətbuatda da bununla bağlı fikirlərin səslənib, amma heç zaman 2016-cı ildə kimi, yəni Gürcistan hakimiyyətinin açıq-aşkar o bayraqlarla bağlı problemi yaranması, eyni zamanda Elat adı ilə, Borsal adı ilə bağlı problemi yaranması bu qədər kəskin mövqe sərgilənməmişdir. Bu Gürcistanın bugünkü siyasi hakimiyyəti ilə də bağlı ola bilər. Təbii, mən ora gəlirdim elə. Yəni bizim həm də sevinməyən, bu layihədən sevinməyən təəssüflər olsun ki, indiki hakimiyyət oldu. Gürcistanın İvanişvili təfəkkürünün gətirdiyi düşüncə, hansı ki o puxovlar qırılırdı, milli azılıqlar Avropa standartlarına uyğun olaraq inteqrasiya prosesi qarşılıqlı olaraq qoyulur, mədəni hüquqları tanınır. Dili, məktəbləri, onların inkişafı, ali təhsil üçün, gürcü dilini öyrənmək üçün müxtəlif layihələr həyata keçirilirdi. Amma bunlar gələn gündə şəxsən mənim üçün, həm də borçalı cəmiyyət üçün problem mənbəyinə çevrildi hakimiyyət. Mən təzə deyil ki, mən deyək ki, 2016-cı ildə bu şeylər baş verdi. Bu hakimiyyət, hakimiyyətə gələn günündən biz o buxovları yaşayırıq. Təziklər, pressinglər, müxtəlif qara piyarlıqlar, ayrı-ayrı media orqanlarında əleyhimizə güya bizdən separatçı düzəltmək, pozcu düzəltmək. Niyə görə Türk toplumunu qəbul etməyən zümrə ilə indiki hakimiyyətin təfəkkürü tamamilə üstə düşür. O zümrə, o təfəkkür həm də bizim toplumun içərisindədir. Nə yazıqlar olsun ki, eyni millət deyən, mən də borçalıyam deyən, mən də türkəm deyən insanlar təfəkkürcə o qədər aşılanıblar ki, o düşmənlərin sevindiyi, əl çaldığı səmtə əl çalırlar. Əl çaldığı, alqışladığı səmtə alqışlayırlar, onlara qoşulurlar və bunlar birləşdi. Və bugün 2016-cı ildə, 2014-də ta ki, mənə yasaq qoyuldu, sonra Salman bəy eyni ilə aqibət yaşadı. Təzdən mən onu deyəcəm elə bu cəsarətən, Salman bəy buraxıldı, təzdən bir də yasaq tətbiq olub Salman bəyə yenilikdə. Və bu nə deməkdir? Salman bəy neyiniyib? Gürcistanı sevməsindən başqa, Qaraçöqdə insanlarımızın Gürcistan dövlətçiliyi ətrafında təməkkürləşməsindən başqa, hansı günahın sahibidir? Bizim günahımız insanları doğru yola, düz yola, müqəddəs bir yola səsləməkdir. Yəni, yasanı götürüb bir daha tətbiq edir. Bu, əslində Gürcistan hakimiyyəti, hazırki hakimiyyəti bu qədər gericidli duruma düşməməlidir təbii ki. Əlbəttə. Yəni, bu qədər qanunlar oynamaq olmaz. Təbii ki, mən olmadım, amma birbaşa yadsənin içində idim. Sizlər orada oldunuz, bizim idarə heyətinin yetkililəri, fədakar insanlar, Türkiyədən gələn, könül verən insanlar bir yerdə oldular. Artıq bugün, deməli, həmən cinah birləşdi. Erməni də birləşdi, Kürt də birləşdi, o şovinist düşüncə də birləşdi. Onlarla iş birliyində olan bizimkilər də birləşdi. İndi mən bizimkilərə qeyd edəcəm. Bax, 28 mayda Borsalı İctimai Cəmiyyətinin sadəcə 11-ci konferansı keçirilib. Konferansda yeni idarə heyəti seçilib. Ondan dərhal, yəni bir həftə keçməmiş, bir neçə Borsalı əsirli ziyalılar müraciət edirlər. Təhsilçilərə, yəni belə bir müraciət var idi mətbuatda və sizin istifanızı istəyirlər. Dalıcan həmin ayın 25-də səhv edəmirəm, həmin adamlar bir yerə yığışırlar, alternativ bir borçalı ictimai cəmiyyəti seçirlər. Bu proses, yəqin ki, bizim izləyicilərimiz üçün də maraqlı, bu prosesin mahiyyəti nədir, nə istəyirlər? Yəni, borçalı ictimai cəmiyyəti Azərbaycan qeyri-hökumət təşkilatları sektorunda kifayət qədər aktiv olan cəmiyyətlərdən biridir. Yəni, bu borsalıya iftihar gətirən bir cəmiyyətdir. Bu insanların istəyi nədir? Bax, mən istəyərdim bunu bir sizdən işləyək. Mən elə, İrfət bəy, o əvvəl başladığım bir platform xətt ki var, ana xətt. Bizim müqəddəs bildiyimiz işlərə sevinməyən və yaxud da ona mani olan bir düşərgəylə bir-birlə götürək. Xeyr ruhla bəd ruhun savaşı gedir. Bəd ruhlar birləşirlər. Və bunlar bütün hilələrdən istifadə edərək ki, bu yolu durduraq. Niyə görə? Bu yolda zəfər var, bu yolda bayraqlar var, bu yolda birlik var, bərabərlik var. Amma onların təfəkküründə birlik də yasaqdır, olmamalıdır və bizim borçalı kökənli insanların boyuna zorən qoşuldular, zaman da sübut edəcək, qoşdular ki, burada durmalısınız. Övkələrindən, səviyyələrinin aşağı olmasından, iddialarından, hərisliklərindən,
mənfiliklərdən, mənfiliklərlə yüklənərək, kin kudurətlə yüklənərək, biraz da deməli oradan buradan paralar, bəzi təbəqələr var, paralar göstərirlər, eləyirlər. Bunları şirinləşdirərək düşmənlə iş birliyinə getirirlər. Mən açıq bunu deyəcəm, bunun adı budur. Bütün düşmənlər borçalı insanına qarşı, borçalı cəmiyyətinə qarşı, borçalı insanını Türk dünyasına tanıdan bir platforma qarşı birləşdirlər. O bölgənin türkləşdirilməsi platformuna dəstək verdilər. Bunun içində alim də ola bilər, filan da ola bilər. Amma mən alimlikdən də, elə oğulluqdan da öndə gedən bir məfkürəni düşünürəm. Məfkürə sağlığı yoxdursa, heç nə yoxdur. Məfkürə sağlığı olmayan bir kəs Allahdan çox uzaq düşür. Haqqı tapdalaya bilir, salamı kəsə bilir, duz çörəyi tapdalaya bilir və biz o aqibəti yaşadıq. Mənim və ya da borçalı cəmiyyətinin heç zaman bostanına daş atmadığı adamlar demonstrativ formada Zəlimxan Məmmətlini, borçalı cəmiyyətini nə cür aşağılayaq, onun nüfuzunu nə cür eləyək, pullar yedilər güya, pullar küllü müqdarda yemişik, çox ayıb olan bir şeylərdir. Bəlkə tək təşkilatdır ki, sosial şəbəkədə hesabatlarını verir, maliyyə hesabatlar. O da nədir? Qəpik kuruşdan ibarətdir. Bizim əsas silahımız könlümüzdür, iradəmizdir, fədakarlığımızdır. Onların düşündükləri isə fərqli bir şeylərdir. Bu etapda Elat bayramını tormuzlamaq, borçalı cəmiyyətini nüfuzdan salmaq, bu platformu tamamilə siyasi gündəmdən çıxartmaq və borçalı cəmiyyətini ümumiyyətlə bu təfəkkürün, xeyir təfəkkürünün, xeyir məfkürəsinin əlindən almaq uğrunda hamı birləşdi. Zəlimxan bəy, bütün bunlar aydındır. Yəni, bu məsələnin daha çox mənəvi və siyasi tərəfləri ola bilər. Bu məsələnin bir də hüquqi tərəfi var. 2009-cu ildən Zəlimxan Məmmədli Ədliyyə Nazirliyində Borçalı İctimai Cəmiyyətinin qəbul olunmuş hüquqi şəxsidir və mütəmadi olaraq da konferanslarla və idarə heyətinin təsdiq olunmuş qərarı ilə siz bu cəmiyyəti təmsil eləmişsiniz və eyni zamanda idarə heyəti. İndi birdən 10 nəfər, 20 nəfər, lap 200 nəfər adam bir araya gəlir, yeni bir alternativ qurum yaradır. Bu ölkədə 3 nəfərin bir araya gəlib bir qurum yaradılmasından ötürü ölkənin əlaqədar qurumları, yəni aidiyyəti orqanları bu məsələyə biz bilirik münasibətləri necədir. Amma belə bir halda bir hüquqi prosedur var. Yəni, Ədliyyə Nazirliyinin bundan bağlı mövqeyi var. İndi hər halda sizi təbii ki, orada reyestirdən çıxarışlar verirlər. Bunu nəzərə almadılar mı? Bu hüquqi proseduru keçməlidir. Burada hər hansı bir hüquqi mərhələlər var ki, bu mümkün deyil. Yəni, sən bir cəmiyyət yaradırsansa, başqa adla yarada bilərsən. Amma həmin cəmiyyət varsa, o adda yaradılma, həmin cəmiyyətin adının oğurlanması, həmin cəmiyyətin strukturunun oğurlanması, eyni zamanda qanunun pozulmasıdır. Yəqin ki, bununla bağlı... Yəni, baş verənlər, bəy, o dediyim öfkələr və idarə olunan bir cərəyandır və neynədilər? Həm də borçalı cəmiyyətini parçalamış obrazını yaratmaq lazımdır. Borçalı cəmiyyət, yüksək səviyyədə, sizin kanalda da mən bilən o veriliş hazırlandı, konferansı keçirilib, sakit, ağayana, aqsaqqallı, qarasaqqallı, çıxışlarla, hesabatlar verilib, yeni heyət seçilib, yeni hədəflər müəyyənləşdirilib və bundan sonra gizlicə bir qrup insanın meydana gəlməsi, özü də bizim 28-ci konferansda biz açıq media ilə elanlar verdik, təkliflər istədik, hamını dəvət elədik. Buna baxmayaraq, həm də qanunda tələblər var, bu qanunun tələblərinə uyğun olaraq davrandıq. Bunlar gizli şəkildə, sövdələşmələr, filanlar və mənə də bir ara dəvət elədilər. O dəvət olunanlar eləyənlərdən biri Eyvaz Borçalı, əvvəlki sədir, Şərif Kərimli, özünü təsir kimi təqdim elədi. Ancaq mən onu heç zaman Borçalı cəmiyyətində görməmişəm. Bir də Hidayət Nuriyev. Və bunlara yuxarıdan tapşırıq verilib, adlarını da söylədilər. Mən bunu məcburam deməyə, yəni bu adamlar təksib eləmədilər onu. Mən sosial mediada da buna bir işarələr vurdum. Bizim Borçalı kökənli komitə sədri Ramiz Həsənovun adını çəkdilər. O cümlədən Əli Həsənovun adını çəkiblər, İctimai Siyasi Şöbənin müdürü. Və o cümlədən Zakir Qarovun adından burada istifadə ediblər. Mən daha çox güman edirəm ki, bunlar suyu istifadə elədilər ki, o cəmiyyətin müəyyən təbəqələrini özlərinə cəlb eləmək üçün. Amma zaman da sübut elədi ki, bu adamların seyirçi mövqe nümayiş elətdirmələri şübhə yerini qoyur ki, bu adamlar bu işdə əlbir olublar və bir siyasi qərar verilir. Amma mən onlara təbii ki, dedim, biz hüquq dövlət qurmaq istəyirik və hesab edirik ki, Azərbaycanın hüquq dövlət yolunda addımlayır, çətin addımlayır. Hüquqla bu dərəcədə eybəcər davranmaq olmaz. Hüquqi şəxsdir, qeydiyyatdan keçirilib, konferans keçirilib, təklifləriniz var, buyurun, verin.
Neyi yaxşı görə bilərik? Buyurun verin. İşləmək istəyirsiniz? Buyurun gəlin. Vəzifə istəyirsiniz? Ona da buyurun gəlin. Yəni nələr istəyirsiniz? Hər bir şeyi hazırıq. Hesabat istəyirsiniz? Buyurun gəlin. Əgər məndə cinayət axtarırsınız, buyurun gəlin təftiş edin. Yəni hamısına qapımız açıqdır. Yəni o qədər açıqdır ki, hər kəs daxil ola bilər. Maliyyə yoxlamaq istəyirsən, buyur yoxla. Cinayət axtarırsan, buyur yoxla. İş strukturu var mı? Yoxsa yalandandır mı? Buyur yoxla. Borçalı cəmiyyəti 93-cü ildən rəsmi qeyd etdən keçib, cəmi cümlətəni mən sədri keçən gündən 10 gün sonra qərargahı var, bu günə qədər də var. Amma borçalı cəmiyyətinin heç bir gündə qərargahı olmayıb. Və bizim bu vaxta qədər 300 tədbir keçirdik. Mən bunları ortaya qoydum. 300 tədbirə qədər tədbir müxtəlif, indi onun kitablarını hazırlayırıq. Və o hər bir kitab borçalı tarixi, borçalının ayrı-ayrı bölgələri, borçalı kəndləri, toy adətlərindən tutmuş yaylaqlarına qədər, sosial vəziyyətinə qədər, o cümlədən iqtisadi coğrafiyasına qədər, iş adamları üçün çox önəmli bir şeylərdir, qəhrəmanlıq tarixinə qədər, folklor tarixinə qədər, bunların hamısı müzakirə olunub, alimlərimiz dəvət eləmişik və o kitabçı olacaq. Hər bir borçalının stolçusu kitabı olacaq ki, otur borçalını, bax, indiki durumu nə vəziyyətdədir. Yəni 23 illik borçalı cəmiyyətinin qeydiyyatdan keçdiyi dönəmdə, səhv eləmirəmsə 11 konferans keçirilib, o 11 konferansın 7-si, 8-i bizim dönəmdə keçirilib, ondan əvvəlki konferansın isə 2-si bərpa konferans olub. 93-cü ildə təsis olunub, ilk təsisçilərdən biri mənə. Yəni, faktiki olaraq cəmiyyət fəaliyyət göstərməyib. Amma biz ona getməmişik. Yəni, keçmişi təftiş üzərində başlamamışıq. Və Yavaz Borçalı, sadəcə deyirəm, Yavaz müəllim, sizə nə dedilər? Dedilər ki, siz dedilər, dəvət elədilər, dedilər ki, Zəlimxan getməlidir. Sən nə dedin? Mənim axsaqqalım hansı mövqeyini tutdu? Bir kişi ziyalı mövqeyi tuta bildin mi? Eyvaz Borçalı, Borçalı mövqesini tuta bildin mi? Sən gətirib onu artıq deməli kampaniya qurursan. Kimlərlə? 2009-cu ildən bütün daş atanlarla bir yerdə. Ayıb olmurmuş elə. Yəni, bu nə olur? Mən dedim orada, ziyalımızı xərcləmək olmaz. Ucuz bir şeylərə xərcləməyin. Eyvaz Borçalını qoyun, 80-in üstündədir. Belə də istəyirəm, görüm, gedim. Amma təəssüflər olsun ki, elə görə bilmədik. Xərcləyirlər. Zəlimxan bəy, çox təəssüflər olsun ki, bu parçalanma təkcə bir cəmiyyətlə məhdudlaşmır. Yəni, bizlər də şahid olduq ki, bu parçalanmanı davamlı şəkildə həyata keçirənlər bunu elin içərisində də daşıdılar. Yəni, Elat bayramında da bunun şahidi oldu. Hətta nəinki borsalı toplumun içərisində, türk toplumun içərisində bir parçalanma yarandı. Yəqin, bununla bağlı da deyəcək sözlər. Əlbəttə, bizim, təbii ki, nə oldu? Bu insanlar, deməli, bir təbəqə insanlar var ki, onlar üçün ayıbdır, həya, filan, bu şeylər itir. Və tarixən də belə olubdur və indi də onu görürük. Məsələn, Azərbaycan bayrağının olmadığı yerdə, ənənəvi, hər kəsin gözü olur. Mən Elat səhnəsi, Azərbaycan, Gürcüstan, Türkiyə bayraqlar. Hamı alqışlayır bunu, nə gözəl birlik bayramıdır. Türkiyənin bayrağının endirildiyi bir yerdə olmaq, kişilikdir, yox. Eloğulluqdur, o da yox. Bəs nədir onun adı? Mən Abuvatelo, sadə insanları qınamıram. Onlar dəvət ediblər, məmurlar, filanlar, onlar halal xoşlar olsun. Amma ayıq adamlardan gedir söhbət, iddialı adamlardan söhbət gedir. Və sənə onun arxasıca Türkiyənin bayrağını sal. Azərbaycan bayrağı yox, 3 dənə Gürcüstan bayrağını qoy. Və tədbirin adında Elat bayramı yox, Duman Yusufa bir Gürcü bayramı ilə. Bu mənim mədəniyyətmə, Anadolular demiş, hayqırı yanaşmadır. Yuxarıdan aşağıda agresiv bir yanaşmadır. Diskriminasiyadır. Bu, məni sinirməməkdir, məni qəbul etməməkdir, bunun məsuliyyətini dərk edəmirlərmi? Və bizim adamlar onlara qoşulurlar. Bax, düşmənlər buradadır birləşir. Anadolu'dan gələn insanlar, qara papaq adından, mən hər zaman demişəm, qara papaq, qara papaq giyinib qara işlərlə məşğul olmaq üçün deyil. Qara papaq əxlaqdır. Qara papaqlıq türkülükdür. Təməldən türkülükdür. Yurtlardan, Elatdan quyurulan Osman qazilərin qurduğu dövlətin təməllərindən gələn ərən kişilərin bir işidir, qeydiyi papaqdır. Papaq qoyub, cinayətkarın yanında durub. Anadolunun bayrağı indirilir, Azərbaycanın bayrağı indirilir, borçalı cəmiyyəti insanları fədakarlıq eləyir, yallı gedirlər, məyus olmurlar, bayrağı yerə qoymurlar. Onların yanında yox bayrağı indirənlərin, yanında duranlarla borçalı cəmiyyəti bir yerdə ola bilməz, bəyəfəndim. Bu, türkülüyə həqarət yanaşmaqdır. Bu, düşmənin əlinə oynamaqdır. Bu, paralara oynamaqdır. Bu, özünü xərcləməkdir. Bu, borçalda dinç yanaşı yaşamanı zədələməkdir. Biz artıq borçalı cəmiyyəti, Dünya Qarapaq Türlər Birliyinin, məhz borçalı cəmiyyətinin əlini çiyinə qoyaraq yaradılan bir birlikdir.
Borçalı cəmiyyətindən qidalanıb, elatdan qidalanıb, yaranıb, indi isə deməli ticari təfəkkürlə, yalnız sırf ticari təfəkkürlə hər şeyi qara görərək, bayrağın indirilməsinə də başqa formada adlar qarapiyarlıq apararaq, sən ittiham eləsin, Ramiz Həsənov ittiham eləsin, Hüseyin Artıqoğlu, digərlər o fədakarlıq göstərən insanları ittiham eləmək ki, bunlar ajanlar idi, filanlar idi, təxribat edirlər, Gürcüstan Azərbaycan münasibətini pozdurlar. Bu artıq, mən çox özür istəyirəm, ifadəm bəlkə də yumşaq olmayacaq, bu şərəfsizlikdir. Bu şərəfsizlik ki, orada durub çıxış eləyəsən, Elat bayramı adından bizim bayrağı indirənlərə təşəkkür eləmək ən böyük əxlaqsızlıqdır. Biz təbii ki, onlarla bir yerdə olmanın bundan sonra mümkün olub-olmaması haqqında düşünürük. Daha böyük ehtimalla, mən hər zaman dedim, qarapapaqlıq Türk dünyasını birləşdirən nöqtədə biz oradayıq. Ayrıca bir düşüncə gələcəksə, borçalı cəmiyyəti orada yoxdur və özünə türk deyən kişilər də orada yoxdur. Borçalı cəmiyyətinin sədri olaraq mən Dünya Qarapapaq Birlikləri İctizarı Məclisindən istifa verdiyimi də indən bəyan edirəm. Və bizim heyət də mən edirəm ki, bu bəyanatı verəcəklər ki, ucuz oyunlara borçalını çəkmək olmaz, siyasi oyunlarınız var, başqa meydanlar da eləyin. Aynen. Amma buna baxmayaraq, Anadolu'dan çox dəyərli kişilər, çox dəyərli kişilər, milli davada olan, milli davanın mahiyyətini bilən, millətin mahiyyətini bilib, özəl çıxarları arxa planda olan dəyərli kişilər də oldu və onlar sizin yanınızda oldular. Onlar sona qədər sizi təqib elədilər, onları hədəf alarlar. Özəl münasibətlərin özünüzü bilərsiniz. Amma Məhrəm Yıldız mənim rəsmi, borçalı cəmiyyətin rəsmi təmsilçisidir. Biz ağayana bir davranışla, o ləyəqətli bir davranış elədi. Və yaxud da Yeni Şəfəq qəzetinin baş yazarlarından biri Ömər bəy. Ömər də olduğunu yazdı. Bir başqa televizyonçu da oradan başqa bir mövqe sərgiləyə bilir. Amma həqiqət acı ola bilər. Amma həqiqəti görməyən gözlər üçün, görməyən təfəkkür üçün acı ola bilər. Həqiqət hər zaman şirindir. Təbii ki. Biz həqiqəti söylədik və həqiqəti də söylə-söylə gedəcəyik. Sadəcə soydaşlarımıza nə olacaq? Onları ələ salan, onları alladan, onların şəxsiyyətini, mədəniyyətini aşağılayan zümrələrlə, iş birliyində olmaq heç zaman, heç kimə, heç bir topluma, o cümlədə mənim soydaşlarıma şərəf gətirməyəcək, bunu unutmasınlar. Bütün anlarda, hər gün, gecə gününüz unutmasınlar, seçkidə unutmasınlar, qutu başına gedəndə unutmasınlar ki, sənin bayrağını endirən sən ucalda bilməz. Bəli, qutu başı da dediniz, hər halda verilişimizin də zamanı artıq məhdudlaşır, çox az zamanımız qalıb. Gürcüstan parlament seçkilərinə gedir, bununla bağlı borçalı ictimai cəmiyyətinin mövqeyi necə olacaq, borçalıda yaşayan insanlarımızın seçimi nə ola bilər, bununla bağlı istəyərdik ki, verilişimizi bu notlarla da bitirək. Olsun, hər halda biz hər zaman o prinsiplərə sadiqik, borçalı cəmiyyəti siyasi proseslərə qarışmır, qarışmayacaq da. Amma halal haqqı var, onu müdafiə eləmək hüququ da var. Ona qarşı olan bu qaralıqları dəf eləmək hüququ da var. Ona bu qaralıqları yapışdıran siyasi hakimiyyəti ittiham eləmək hüququ da var. Qətiyyən o siyasi qarışma deyil. Amma bu seçkilərin aydın bir formada Gürcüstana xeyir gətirməsini istəyirik. Dinç demokratik qaydada bütün insanların bərabər əsaslarla azad, ədalətli, demokratik seçkidə iştirak eləyərək öz səsləri ilə hakimiyyətli parlamentin formalaşmasını arzuluyoruz. Gürcüstana xeyir gətirsin, bu parlament Gürcüstan Azərbaycan münasibətlərinə xeyir gətirsin, bunu istəyərik. Həm də təbii ki, soydaşlarımızdan artıq mən çox sevinirəm ki, siyasi cəhətdən yetkin namizədlər iştirak eləyir, yeni simalar iştirak eləyir, gənclərimiz iştirak eləyir, onların adlarını da çəkə də bilərəm və bu çəkmək də siyasiyə qarışmaq deyil. Əhməd İmanquliyev də, Benyamin Kazımov da, bizim dəyərli dostumuz Fərman Ceyranov da, Azər Süleymanov da təbii ki, və digər namizətlər ki var, bunlar müəyyən bir məktəb keçmiş, mərhələ keçmiş insanlardır. Bu insanlarımızın, təbii ki, borçalı insanları parlamentə çox olmalıdır. Üç və yaxud da təyinatlı olaraq, onun bunun dəyənək olan adamlar kimi yox, ayıq bir formada toplumun təməldən olan problemlərini dilə gətirmək cəsarətində olan namizətlərimizə önəm vermək lazımdır. Alladıq vədlərlə 100 dənə simaya girən insanlardan uzaq durmalarını mən tövsiyə eləyərdim. Tövsiyəmdir bu. Amma təbii ki, hələ də yetərli deyil. Bizə oradan daş atan insanlar ki, var onlar birbaşa borçalda vətəndaş olaraq, təşkilat olaraq seçki prosesinə rəhbəri eləməli, koordinasiya eləməlidirlər.
Təəssüflər olsun ki, onların misiyanı yerinə yetirməyib, yenə də hədəfləri borçalı cəmiyyətidir. Borçalı cəmiyyəti dimdik yerinə gedəcək. Ədliyyə orqanlarından istəyimiz nə olacaq? Məsuliyyətinizi dərk eləyərək ədalətli mövqe tutun. Ədliyyə orqanı... Yəni siz konferansdan sonra müraciət eləmişsiniz. Təbii eləmişik, bizim deməli icraatda ərzəmiz, ərzəmiz icraatdadır. Müxtəlif məsələlər olub, nizamnaməmiz oradadır, nizamnaməmizi biriktdilər dedilər, indi axtarırlar, falan eləyirlər. Hər halda ədliyyə orqanlarından gözlədiyimiz ədalətdir. Ədalət olacaqsa, təbii ki biz yolumuzu davam eləyirik. Olmayacaqsa da ona qarşı mübarizə aparacağıq. Hüquq var. Hər halda Azərbaycan tədric olmuş dövlət deyil. Bütün hüquqi instansiyalardan istifadə edəcək. Biz halal haqqımızı almaq üçün. Təbii ki fərqli xeyir deməsəndir, o şərdə məsəl xeyir gəlmir. Ola bilər fərqli bir düşüncələr olsa, bir hamı bilsin ki bizi yoldan saxlamaq, bir kağız parçası bizi yoldan saxlamaq gücündə olmayacaq. Biz yolumuzu ləyaqətli kişilərlə bu imtihanlardan, 8-9 il kişili imtihanından mərd-mərdanə çıxan, omuz-omuza dayanmaq gücündə olan cəngavərlərlə, əlpərənlərlə önə gedəcəyik və inanıram ki, bu yolda gələnlərin də çox olacağı və o cümlədən hətta bu günləri daş atanların da bir zamanları təəssüf eləyərək, üzrxahlıq eləyəcəyi günü də görəcəyimiz. Uğurlar deyirəm sizə, Zəlimxan bəy. Təbii ki, Açıq Söz proqramında bugün Borçalı İctimai Cəmiyyətin fəaliyyəti haqqında danışdıq. Son 3 ayda baş verənlər haqqında danışdıq və izləyicilərimiz üçün maraqlı nüansları dilə gətirdik. Əziz izləyicilərimiz, bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, bugünkü verilişimizin qonağı Borçalı İctimai Cəmiyyətinin sədri Zəlimxan Məmmədli idi. Zəlimxan bəyə və Borçalı İctimai Cəmiyyətinə uğurlar diləyərək Açıq Söz proqramının bugünkü buraxılışını burada sona çatdırırıq. Sağ olun, sağ ola qalın. Sağ olun, təşəkkürlər.